Yaylanı anamız öz südüyle içirir ruhumuza bu dildə gülə-gülə. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Bizim uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqlı nəğmələrdən, güllərin rənglərindən, çiçəklərin iyindən, Nil düzünün, Muğanın sonsuz genişliyindən, ağ saçlı babaların nəqlindən, kamalından, düşmən üstünə cuman o qıratın dalından qopan səsdən yarandın. Sən xalqımın aldığı ilk nəfəsdən yarandın. Ana dilim, səndədir xalqın nəqli, hikməti. Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış. Ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi varaqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım, sanımsan, namusum, vicdanımsan. Ey öz doğma dilində danışmağa ar bilən fasonlu ədəbazlar, qəlbinizə oxşamır qoşmalar, telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun.